4 ay bundan öncə Kanal 13-ün problemini işıqlandırdığı Yaqub Cəfərov yenidən kanalımız vasitəsilə Azərbaycan Respublikasının prezidenti və onun xanımına müraciət ünvanlayıb. Vətəndaş qeyd edir ki, öncəki videosunda İlham Axundov adlı şəxs haqqında bildirdiyi fikrə görə onu şərəf və ləyaqəti alçatma maddəsi ilə məhkəməyə veriblər və 100 min manat təzminat tələb edirlər. Yaqub Cəfərov bildirir ki, adı çəkilən şəxs 3 il bundan öncə dələduzluq yolu ilə onun evini və əmlakını əlindən alıb. Həmin şəxsin xüsusi dövlət mühafizə xidmətinin sabiq rəisi General Vaqif Axundovun qardaşı olduğunu bildirən vətəndaşın daha ətraflı öz dilindən eşitdik. Mən Cəfərov Yaqub Fərmanoğlu, cənab prezident sizə və Mehriban xanım sizə müraciət edirəm. Mən 4 ay bundan qabaq Kanal 13-ün vasitəsilə sizə bir nəfər şəxsin öz dələduzluğu etdiyi cinayəti ilə bağlı, mənə qarşı etdiyi cinayəti ilə bağlı sizə şikayət eləmişdim. Həmin şikayətimə görə məni veriblər məhkəməyə və 100 min təzminat istəyirlər. Adını da qoyublar ki, İlham Axundov adlı şəxsin güyə. Mən acıcaz sözünü istifadə edərək onun şərəf və layiqətini alçaltmışam. Halbuki o şərəf və layiqətini alçaltdığım şəxs 3 il bundan öncə mənim evimi, bütün əmlakımı dələduzluq və cinayət yolu ilə aldadaraq əlimdən almış və məni 11 illik xidmətim üstünə xətt çəkərək məcbur edib işdən çıxartmışdı. Həmin şəxs Xidimxənin sabiq rəisi General Vaqif Axundovun qardaşı oğludur. Biz 2018-ci ildə həmin şəxsin etdiyi əməllərə görə General Vaqif Axundova şikayət elədik. Daxili araşdırma aparıldı. Xidimxin rəisinin köməkçiləri Qalib müəllim və Füzuli müəllim iştirakı ilə araşdırma aparıldı. Məlum oldu ki, İlham Axundov 25 nəfərdən küllü miqdarda pul alaraq Xidimxəyə və Milli Qvardiyaya işə düzəltmə adı ilə pullar almışdı və lakin heç birini geri qaytarmadı. Həmin şəxslər gəlib ispat eləyəndən sonra General Vaqif Axundov humanist yanaşdı bu işə və həmin İlham Axundov işdən çıxartdı. Lakin mənə dəymiş zərər, mənim başıma gətirdiyi müsibətlərlə bağlı onu artıq işdən çıxartdıq, aidiyyət orqanlara müraciət etməyi tövsiyə bildirərək bizə məktub göndərdi. 2018-ci ildən bu günə kimi biz bütün aidiyyət orqanlara müraciət eləmişik. Prokurorluqdan tutmuş Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizliyi Xidmətinə, hətta Cənab Prezident dəfələrlə sizə, Mehriban xanım dəfələrlə sizə müraciət eləmişik. Bilirəm ki, Cənab Prezident sizə və Mehriban xanıma göndərilən məktublar çatmır. Sizə göndərdiyim məktub və teleqramlarıma nədənsə xüsusi dövlət mühafizə xidməti cavab verir ki, İlham Axundov artıq bizdə işləmir. Halbuki, Cənab Prezident o məktubları birbaşa sizə və Mehriban xanım sizə yazırdı. Və məmur qardaşı oğlu olduğu üçün bunun 25 nəfərdən küllü miqdarda yığdığı pullar, halbuki xüsusi dövlət mühafizə xidmətinə işə adam düzəltmə adı ilə yığdığı pulları prokurorluq orqanlarının heç birinə məlumat verilmədən daxili tədqiqat aparıldı və daxildə onların pulları qaytarılaraq işi orada bağladılar. Amma məni, cənab prezident, sizə müraciətimə görə, sizə mən media vasitəsində müraciət elədiyimə görə veriblər məhkəməyə, adını da qoyublar ki, İlham Axundovun şərəf və layiqətini alçaltmışam. Halbuki İlham Axundovun etdiyi cinayətlər, etdiyi dələduzluq, vəzifə və rütbəsindən sui-istifadəsi ilə bağlı mənim faktiki sənədlərim, canlı sübutlarım, səs yazmalarım var. Lakin 3 il ərzində heç bir prokurorluq orqanı, nə polis orqanı mənə çağırıb deməyib ki, etdiyim şikayətə görə həqiqətənmi sən İlham Axundovdan düzmü şikayət edirsən, bəlkə yalandan şikayət edirsən, buna məhəl qoyan yoxdur. Cənab prezident, mən səsim sizə çatana qədər, siz bu videonu görənə qədər bütün mediaya yayacam. Mən bilirəm ki, siz korrupsiya və məmurların öz başına qarşı ciddi mübarizə aparırsınız, bunu hər gün sizin çıxışlarınızda bunu izləyirik. Xahiş edirəm, bir Azərbaycan gənci olaraq, bir Azərbaycan vətəndaşı olaraq mənə kömək olasınız, bu işi nəzarətiniz altına götürəsiniz və həmin İlham adlı şəxsin öz cəzasını almağına, etdiyi cinayətə qanun qarşısında cavab verməni və mənə dəymiş zərərin qaytarmasını öz nəzarətiniz altına götürəsiniz. Və mənim 11 il xüsusi dövlət mühafizə xidmətində, cənab prezident, sizin birbaşa sizə tabi olan bir qurumda qüsursuz xidmətimi nəzərə alıb mənim işimin bərpasının təmin olunmasına mənə köməklik eləyəsiniz. Mən inanıram ki, mənim səsim, videom və yaxud da məşğulum sizə çatsa, siz bunu böyük bir kömək olacaqsınız. İnşallah bilirəm ki, nə vaxtsa da olsa da çatar. Baxmayaraq ki, mənə versələr də, məhkəməyə tutsalar da, mən son nəfəsimə qədər də olsa sizə müraciətimi çatdıracam.